Salam, hər vaxtınız xeyir Media Inform izləyiciləri. Xəbərləri Gülşən Nizami qızının təqdimatında izləyirsiniz. Dəyərli izləyicilərimiz, bu gün sizlərə üzücü bir xəbəri verəcəyik. Media Inform onlayn televiziyasının kollektivi başda Bəylər müəllim olmaqla əməkdaşımız Gülağa müəllimin əmisi Kəlbəlayı Səfər Ziyaoğlu keçirdiyi ağır xəstəlikdən vəfat etmişdir. Bu ağır itki ilə əlaqədar Gülağa müəllimə, mərhumun ailə üzvlərinə, yaxınlarına dərin hüzünlə başsağlığı verir, Allahdan rəhmət diləyir. Onu da qeyd edim ki, Saltlı rayonunun Aşağı Hacıqasımlı kəndində nüfuzlu ziyalılarından olan Kəlbəlayı Səfər ömrünün çox hissəsini orta məktəblərdə ixtisası üzrə rus dili müəllimi ixtisasını təbliğ etmişdir. İşlədiyi müddətlərdə dərs verib maarifləndirdiyi şagirdlərin çox qismi ali məktəblərə qəbul olunmuşdur. Səfər müəllim işlədiyi müddətlərdə dövlətimizə, xalqımıza şərəflə, sədaqətlə xidmət edərək ölkə prezidentinin etimadını doğrultmuşdur. Allah rəhmət eləsin. Allah ailəsinə səbir versin, ruhu şad, məkanı cənnət olsun.